Salam əziz və dəyərli izləyicilər. Bu gün sizə Yeni Yasamalda Jasmin Park yaşayış kompleksində 127 kvadrat qanuni 3 otaq təşkil edən tam təmirli, şəxsi təmirli gir yaşa mənzilimizi satışa təqdim edəcəm. Mənzilimizin üzü göl istiqamətinə, yol istiqamətindədir. Hal-hazırda onu da çəkiliş edib sizə təqdim edəcəm. Keçirik mənzilimizin uşaq yataq otağı hissəsinə, ilkin ödənişi və aylığı barədə də sonda məlumat verəcəm sizə. Gördüyünüz kimi bura mənzilimizin bir ədəd uşaq yataq otağı hissəsidir. Mənzilimizin 3 ədəd eyvana çıxışı mövcuddur. Gördüyünüz kimi mənzilimizin panoraması üzü göl istiqamətinə, yol istiqamətinə təşkil edir. İndi isə keçirik mənzilimizin digər otaqları ilə sizi tanış edim. Qeyd edim ki, mənzilimiz əşyalı satılır. Mənzil sahibi əşyalarını götürəcək. Bura mənzilimizin ümumi hol hissəsidir gördüyünüz kimi. Belə gözəl, böyük, geniş bir hol hissəmiz mövcuddur. Burada mənzilimizin giriş qapısı yerləşir. Giriş qapımızın yanında isə belə gözəl bir qardırobumuz mövcuddur. Ətrafını göstərim sizə. Gördüyünüz kimi mənzilimizin proyektində dəyişiklik olaraq hamam sanuzel hissəsi ayrılıbdır. Yəni sanitar qovşağı ayrı, hamam sanuzel hissəsi isə ayrıdır. İndi onu da göstərim sizə. Bu isə mənzilimizin ümumi hamam sanuzel hissəsidir. Gördüyünüz kimi burada da bütün aksesuarlarla təmin olunub. Keçirik mənzilimizin valideyn yataq otağı hissəsini təqdim edim sizə. Gördüyünüz kimi mənzilimizin valideyn yataq otağı da çox böyük, geniş, gözəl bir valideyn yataq otağıdır. Ətraflı göstərim sizə. Bir daha qeyd edim ki, mənzilimiz əşyasız şəkildə satılır. Keçirik mənzilimizin mətbəx hissəsini göstərim sizə. Bura isə mənzilimizin mətbəx hissəsidir. Gördüyünüz kimi tam təmirli, hazır gir yaşa mənzildir. Mənzilimizin ilkin ödənişi və aylığını da indi sizin nəzərinizə çatdıracağam. Deməli mənzilimizin ilkin ödənişi cəmi 26 min manat, aylığı isə 20 il ərzində 2900 manat təşkil edir. Mənzilimiz çox gözəl proyektə sahibdir. Mənzilimizin təmirində keyfiyyətli materiallardan istifadə olunub mənzil sahibi tərəfindən. Həmçinin də mənzilimiz üzü yol istiqamətinə, göl istiqamətinə panoraması mövcuddur. Mənzilimiz yerləşir 16 mərtəbəli binanın 10-cu mərtəbəsində. Tam təmirli, hazır gir yaşa mənzildir.